Millət vəkili Suna Əliyeva 1980-ci ildə Şəmkir şəhərində anadan olub. 1986-cı ildə Şəmkir şəhər 4 saylı tam orta məktəbdə oxuyub. Təhsilini Azərbaycan Dövlət Pedaqoji Universitetinin biologiya fakültəsində davam etdirib. Təhsil və idarəetmənin psixologiyası ixtisası üzrə magistr dərəcəsi alıb. 2000-ci ildə Şəmkir şəhər Məhəmməd Füzuli adına tam orta məktəbdə biologiya müəllimi kimi fəaliyyətə başlayıb. Daha sonra rayon təhsil şöbəsində metodist vəzifəsində çalışıb. 2011-2012-ci tədris ilində ən yaxşı müəllim müsabiqəsinin qalibi olub. 2013-cü ildə əməkdar müəllim fəxri adına layiq görülüb. Suna Əliyeva 2 il Şəmkir rayon icra hakimiyyəti başçısının müavini işləyib. 2015-ci ildə Milli Məclisə seçkilərdə deputat seçilib. Parlamentdə elm və təhsil, insan hüquqları komitələrinin üzvüdür. Millət vəkili eyni zamanda pedaqoq kimi fəaliyyət göstərir. Bu gün Suna Əliyeva bizimlə məktəb illərindəki xatirələrini bölüşəcək. Suna xanım, salam. Xoş gördük sizdə. Necəsiz? Çox sağ olun, minnətdaram. Hər birimizin həyatında xüsusi önəmi olan məktəb illərindən danışacaq, elə sizin məktəb illərinizdən söz açacaq, amma ilk olaraq məktəbi xatırlayanda hansı xatirələr yada düşür? Ümumiyyətlə, məktəb illəri insanın həyatında düşünürəm ki, ən xoş xatirələrini əks etdirən bir dövrdür və məktəb illəri inanıram ki, hamının sevdiyi bir məkan, hamının sevdiyi bir xatirədir. Məktəb illərini əlbəttə ki, çox xoş xatirələrlə xatırlayıram. İlk müəllimi, ibtidai sinif müəllimi bugün həyatda olmasa da həmişə çox hörmətlə xatırlayıram və mənə ilk dəfə yazmağı, oxumağı öyrədən insana mən bir ömür boyu təşəkkür borçluyam deyə düşünürəm. Və əlbəttə ki, məktəb mənim həyatımda da çox xüsusi rola malik olub. Ona görə ki, məktəb mənə həyatı öyrədib. Həyatı öyrədib, çünki kitab oxumağı öyrədib və mən həddindən artıq çox kitab oxumağı sevirdim deyə mən düşünürəm ki, bugün həyatda əldə elətdiyim bütün uğurlara görə məktəbə, kitablara və müəllimlərimə borçluyum. Çox maraqlıdır bizim üçün. O dövrdə sizin çox həvəslə oxuduğunuz fənlər hansıları idi? Mən ümumiyyətlə orta məktəbdə çox yaxşı oxumuşam. Əla qiymətlərlə orta məktəbi bitirmişəm. Və ən sevdiyim fən təbiət fənləri olub əslində və mən də 4-cü qrupa iş sənətlərimi vermişdim o zaman. Amma ümumiyyətlə bütün fənləri oxuyurdum, bütün fənləri sevirdim. Amma bunların içərisində ən çox sevdiyim əlbəttə ki, ədəbiyyat olub. Ədəbiyyat Azərbaycan dili ən sevdiyim, sevə-sevə oxuduğum və həmişə məktəb qutarına qədər də əla qiymətlərlə belə deyək, bitirdiyim ən sevimli fənnim olub. Məktəbdə bütün fənlər düşünürəm maraqlıdır. Əsas odur ki, onu tədris edən müəllim kifayət qədər öz fənnini şagirdinə sevdirə bilsin. Məktəbdə maraqsız heç nə yoxdur məktəbdə. Hər şey maraqlıdır. Dərslər də maraqlıdır, əhatə də maraqlıdır, müəllimlər də maraqlıdır. Çünki ora bir insanın ən kiçik yaşlarından qədəm qoyduğu ən ziyalı və ən belə deyək, ictimai və hər hansı bir bölgənin, şəhərin fərqi yoxdur belə deyək. Ən ziyalı insanların özündə birləşdirən bir məkandır. Buna görə məktəb hamının və mənim də sevimli məkanımda. Uzun illər mən məktəbdə həm də dərs demişəm, orta məktəbdə. Müəyyən dövr metodist işləmişəm, müəyyən dövr QHT sektorunda yenə təhsillə bağlı fəaliyyətim olub. Elə mən universitetdə də bu yaxınlara qədər dərs deyirdim. Həm təhsil mənim üçün doğma məkandır və heç bir zaman ayrılmaq istəmədiyim məkandır. Məktəbdən danışarkən sinif yoldaşlarımızdan danışmamaq olmaz, çünki onları hər zaman xatırlayırıq. Siz sinif yoldaşlarınızı necə xatırlayırsınız? Çox yaxşı. Mən əslində iki məktəbdə oxumuşam və mən 10-cu sinifə qədər adi məktəbdə oxudum və 10-11-ci sinifdə mən artıq məktəbimi dəyişdim və başqa bir humanitar və təbiət təmayüllü məktəb liseyə dəyişirdim. Çünki bilirsiniz, liseyi məktəblər əsasən də rayon yerində daha yaxşı təhsil verirdi deyə başqa məktəbdə oxudum. Amma mən hər iki məktəbdəki sinif yoldaşlarımı çox yaxşı xatırlayıram. Çünki bizim onlarla birlikdə çox əyləncəli, çox maraqlı günlərimiz olub. Ona görə də doğmadır mənə. Heç bir zamanda mənim məktəbdə ciddi bir şəkildə uşaqlarla konfliktim olmayıb, sinif yoldaşlarla konfliktim olmayıb. İndi də hərdən görüşürük, rastlaşırıq və əlbəttə ki, bir-birimizdən çox səmimi, mehriban, həm də keçmiş günləri yada salaraq söhbət edirik.
Necə şagird olmuşsun məktəbdə? Bəzən qonaqlarımız bildirir ki, dərslərimi çox yaxşı oxuyurdum bəli, amma onunla yanaşı biraz dəcəlliyim də olurdu, çox aktiv şagird olurdum. Bəs siz məktəbdə ola bilər ki, hər hansı bir fəaliyyətlərdə də iştirak eləmişsiniz? Mən ümumiyyətlə məktəbdə çox hiperaktiv uşaq idim və boyum çox kiçik olduğuna görə mənim həmişə birinci partada oturdurdular. Və mənim bir sevimli fizika müəllimim var idi, mənə həmişə deyirdi ki, sən normal uşaq deyilsən, ona görə ki, partada düz otura bilmirsən. Amma buna baxmayaraq çox yaxşı oxuyurdum, müəllimlər məndən həmişə çox razı idi və məktəbdə xüsusi bir fəaliyyətlə məşğul olmamışam. Mən məktəbdə daha çox yaxşı şeir deyirdim, intonasiyanla şeir deyirdim və tədbirlərə daha çox mənə çağırırdılar şeir demək üçün. Əsasən, belə deyək, bu yöndə fəaliyyətim olub və daha çox mən mütaliə meyilli idim. İctimai, belə deyək, fəaliyyətdən çox, ictimai işlərdən çox, daha çox mütaliə edirdim, daha çox kitabları müzakirə edirdim müəllimlərimlə və mənim üçün məktəbdə ən sevimli məşğuliyyətim ancaq kitablar olub, deyərdim. Bildirdiniz ki, mütaliəni çox edirdiniz və indiki məktəblər təbii ki, çoxuna, hər birinə aid eləməyəcək. Bəziləri dərslikdən əlavə məlumatlar oxumaq istəmirlər, kitablar oxumaq istəmirlər. Bax, amma o dövrdə çox oxuyardınız. Hansı kitabları oxuyardınız, yəqin ki, kitabxanaya da üzvüydünüz. Bundan danışaq və mütaliənin məktəblərin həyatındakı roluna bəhs eləyək biraz da. Bizim zamanımızda informasiya az idi, çünki internet yox idi, əlavə resurslar çox az idi və bizim üçün ən çox informasiya mənbəyi və ümumiyyətlə mütaliə mənbəyi kitablar idi, əsasən də bədii kitablar idi. Ona görə də düşünürəm, bəlkə də o səbəbdən biz daha çox kitab oxumuşuq, amma əlbəttə ki, indiki uşaqların informasiya mənbəyi çoxdur deyə və indiki uşaqlar daha çox vizual vasitələrə, kinoya, seriallara, sənədli filmlərə, cizgi filmlərinə baxmağı üstün tuturlar və bu formada məlumat almağa üstünlük verirlər deyə onlar kitabdan bir qədər uzaqlaşıblar. Amma əlbəttə ki, o kitab oxumaq çox vacibdir. Çünki kitab insanı bir şəxsiyyət olaraq formalaşdırır. Kitablar insanda mənəvi dəyərlər yaradır. Dünya baxış yaradır, həyata baxış yaradır, özünə və ətrafına bir düşüncə tərzi formalaşdırmağa məcbur edir, özün hərəkətlərini yenidən belə deyək, dəyişməyə və yaxud da yenidən qurmağa, yaratmağa xidmət edir. Ona görə də mütləq kitab oxumaq lazımdır. Mən evdə evlatlarıma da həmişə tövsiyə edirəm, amma baxmayaraq ki, indiki uşaqlar doğrudan da kitaba niyəsə az meyillidirlər, mən buna çox təəssüf hissi keçirdirəm. Amma kitablar, şəxsən mənim həyatımda kitabların çox böyük rolu var. Mən həmişə onu hər yerdə də deyirəm ki, bəlkə də kitablar mənim valideynlərimdən daha çox tərbiyə ediblər. Peşə seçimindən danışaq, çünki uğur qazanmaq istəyiriksə, seçəcəyimiz peşənin çox önəmi var. Siz şagirdkən kim olmaq istədiyinizə necə qərar verdiniz? Bunda valideynlərinizin təsiri oldu mu? Ümumiyyətlə, mənim peşə seçimim çox maraqlı olub. Mən əslində başqa bir arzu ilə çıxmışdım yola, amma çıxdığım yoldan hara qədər gəldim, çox fərqli belə deyək, arzularla mən gəlmişəm bura qədər. Mən orta məktəbdə oxuyanda Xarici Dillər Universitetinə hazırlaşırdım və mən tərcüməçi olmaq istəyirdim. Amma atam razılaşmadı, atam mənim 4-cü qrupa sənəd verməyimi istədi və o zaman tamam fərqli idi qaydalar və mən bilməyərəkdən deməli, biologiya fakültəsinə üst tutmalı oldum və oxumaq istəməsəm də atam məni məcbur elədi ki, mən həmin fakültəni bitirim və daha sonra da əslində mən universiteti təzə bitirəndə müəllim olmaq istəmirdim. Amma bir neçə ay işlədikdən sonra mən məktəbi, ümumiyyətlə təhsil sistemini o qədər sevməyə başladım ki, və hələ də günü bu gündə mənim belə deyək, həyat yolum təhsillə mütləq və mütləq bağlıdır. Amma məktəbdə həm uşaqları sevməyə başladım, həm o mühiti sevməyə başladım və ümumiyyətlə öyrənmənin və öyrətmənin necə dəyərli olduğunu demək olar dərk elədim, anladım və oradan yola başladım. Amma əslində nə atamın, nə də mənim arzım yerinə yetmədi. Atam çox istəyirdi ki, mən həkim olum, mən isə çox istəyirdim tərcüməçi olum. Və mən peşman deyiləm, çünki bura qədər də çalışdığım bütün işləri sevə-sevə, istəyərək və böyük bir məhəbbətlə belə deyə, həyata keçirmişəm. Ona görə heç peşman deyiləm.
Müəyyən bir müddət məktəbdə çalışmışsınız və yəqin siz də təsdiqləyəcəksiniz ki, bunu məktəblərin inkişafı üçün, onların uğur qazanmaları üçün valideyn müəllim birgə addımlamalıdır. Bu barədə danışaq biraz. Valideynlərə buradan hansı tövsiyələriniz olar? Ümumiyyətlə, valideynlərə tövsiyəm odur ki, həmişə evlatların yanında olsunlar və ən bilici evlatlarından dost olsunlar. Bu çox vacibdir. Çünki məktəb də bir tərbiyə edici vasitədir və o mühit əlbəttə ki, həm tərbiyə verir, həm tədris verir, həm gələcək həyata hazırlayır. Amma bir uşaq gününü nə qədərini məktəbdə keçirə bilər? Maksimum 6 saatini məktəbdə keçirə bilər, 7 saatini məktəbdə keçirə bilər. Amma qalan zamanında isə o ailəsinin yanındadır, valideynlərinin yanındadır və əlbəttə ki, valideyn hər bir belə deyək, dünyaya gətirdiyi uşaq üçün məsuliyyət daşıyır. Bu, onun həm hüquqi məsuliyyətidir, həm şəxsi, həm də mənəvi məsuliyyətidir. Ona görə də valideynlərə mən tövsiyə edirəm ki, evlatlarının yanında olsunlar. Uşaqlarının arzularına və istəklərinə qulaq assınlar ki, mənə görə həyatda insanın iki önəmli seçimi var ki, o insanın həyatı boyu onunla birlikdə addımlayır. Bunun birincisi onun peşə seçimidir, ikincisi evliliyidir. Və bu hər iki seçimdə insan çox diqqətli olmalıdır. Ona görə də valideynlərə tövsiyə edərdim ki, mütləq bu seçimlərdə, əsasən də peşə seçimində evlatlarının yanında olsunlar ki, onlar uğurlu bir şəkildə, sevə-sevə, heç yorulmadan həyatlarının sonuna qədər peşələrini davam edə bilsinlər. Siz necə ediniz bəs? Şagirdlərlə çox maraqlıdır bizə, onlarla ünsiyyətiniz necə idi və indiki müəllimlərdən razısınızmı demirəm sadəcə olaraq nələri müşahidə edir sizindir və nələr sizi qane etmir? Ümumiyyətlə, müəllim adı mənim üçün həmişə şərəfli olub və mən həmişə pedagogları belə deyək, müdafiə eləmişəm. Baxmayaraq ki, səriştəsiz müəllimlərə də rast gəlinir çox az hallarda, amma yenə də müəllim adı şərəflidir və müəllim adı hörmətə layiqdir. Amma mən bilmirəm ki, nə dərəcədə yaxşı müəllim olmuşam, amma düşünürəm ki, mənim uşaqlarla aramda çox gözəl səmimiyyət olub, amma həddindən artıq da çox sərt müəllim idim, tələbkar idim və zamanında bilmirəm, mən çalışmışam uşaqlara təkcə elm öyrətməyim, mən həmişə çalışmışam həm də uşaqlara başqa dəyərlər də öyrədim, onlara mərhəmət hissi, onlara milli dəyərləri, vətənpərvərlik hissini aşılamağa həmişə çalışmışam və həmişə onlara güclü olmağı öyrətməyə çalışmışam ki, hər bir məsələdə özlərinə güvənsinlər və özlərini elə bir formalaşdırsınlar, elə yetişdirsinlər ki, onların heç zaman başqa insanlara ehtiyacı olmasın. Bizim məktəbli dostlarımız da istəyir. Bəs onlara nə demək istəriniz? Davamlı mütaliə eləsinlər və ehtiyacları olanda yardıma mütləq müəllimlərindən, valideynlərindən, dostlarından yardım istəməyə utanmasınlar. Ən kiçik məsələlərdə belə məsləhətləşməyi, müzakirə etməyi tövsiyə eləyərdim. Və əlbəttə ki, onlara layiqli bir vətəndaş, vətənpərvər bir vətəndaş və Azərbaycan dövlətinə, Azərbaycan xalqına layiq bir şəxsiyyət kimi formalaşmağı həm də arzu edərdim. Və məktəblinin əlbəttə ki, bir işi var, oxumaq. Ona görə də onların yaxşı oxumağı elə bizim gələcəyimiz deməkdir, Azərbaycanın gücü deməkdir, müstəqilliyi deməkdir. Bu baxımdan da onların ən böyük töhfəsi bizə elə onların yaxşı oxumağı və yaxşı insan olmağıdır. Aybə Günəş haqqında fikirlərinizi öyrənmək istərdik. Aybə Günəş haqqında bir mənalı olaraq onu demək istəyirəm ki, çox düşünərək, Azərbaycan uşaqlarını düşünərək verilmiş bir qərardır ki, yeganə telekanal, uşaq telekanalı olaraq fəaliyyət göstərirsiniz. Bu çox önəmli qərardır. Azərbaycanda bu sahədə başqa bir kanal yoxdur. Və belə kanalların olmağı əlbəttə ki, uşaqları o digər təhlükəli informasiyalardan yayındırır. Televiziyada olan müəyyən verilişlərdən, bayağı verilişlərdən çəkindirir və düşünürəm ki, həm öyrədir, həm əyləndirir, həm də maraqlandırır. Ona görə mən Aybə Günəşə uğurlar arzu edirəm, fəaliyyəti davamlı, axarlı və daim olsun deyirəm. Çox sağ olun, Sona xanım. Təşəkkür edirik gəldiyiniz üçün. Sağ olun, siz sağ olun. Thank you.